Salam dostlar, bu dəfəki videomda gələcəkdə bizi nələr gözləyir və nələr ola bilər bunlar haqqında danışacağım. Daimi yeni videolarımıza xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Tarix boyu müxtəlif fəlakətlər və böhranlar olub. Bu pandemiyanı da 21-ci əsrin fəlakəti saymaq olar. Dünya indi qlobal bir böhranla üz-üzədir. Koronavirus dünya ölkələrini hazırlıqsız yaxaladı və ən hegemon ölkələri belə aciz vəziyyətə saldı. Dünyanın bir çox yerində sərhədlər bağlanıb, hava limanları, otellər və müəssisələr fəaliyyətini dayandırıb. Təhsil sistemi bəzi ölkələrdə ləğv edilib, bəzilərində onlayn davam edir. Bu görünməmiş tədbirlər cəmiyyətlərin ictimai quruluşunu parçalayır və iqtisadiyyatı tənəzzülə uğradır. Kollektiv iş itkisinə və geniş yayılmış acılığa səbəb olur. Bu vəziyyət ölkələr üçün böyük bir dərs oldu. Hegemon dövlət anlayışı artıq alt-üst olub. Bütün ehtiyaclarını özü ödəyə biləcək heç bir ölkənin olmadığı hamıya aydın oldu. Pandemiyanın davam elədiyi hər gün dünya iqtisadiyyatı sonu bilinməyən bir uçuruma sürüklənir. Bəs koronavirusdan sonra dünyada nələr baş verəcək? Bu fəlakətdən sonra heç bir şey əvvəlki kimi olmayacaq. Yeni dünya formalaşmaya başlayacaq. Çox şey müəmmalı qalır. Lakin yaxşı tərəfdən baxmağa çalışan analitiklərin fikrinə görə, pandemiyadan özümüzü xilas etmək üçün gördüyümüz tədbirlər həyat tərzimizi, işləməyimizi, ibadət etməyimizi və hətta oynamağımızı belə dəyişə bilər. Bu dəyişimlər pandemiyadan sonra dünyanın bizi daha da yaxşılığa doğru dəyişdirməsinin açarı olduğunu düşünürlər. Bəzi siyasi analitiklərin fikrinə görə isə dünyanın yeni normalı ortaya çıxacaq. Koronavirusla mübarizə aparan ölkələr çox ciddi tədbirlər görərək bölgələrində çölə çıxma qadağalar qoydular. Həmən bu kimi ciddi tədbirlərin zamanla qalıcı olmasından narahatlıqlarını bildiriblər. Dövlətlər artıq idarə etmə sistemlərində müxtəlif dəyişikliklər edəcək. Əvvəlki kimi açıq sərhəd anlayışı olmayacaq. Daha qapalı davranışlar sərgiləyəcəklər. Bütün tədarüklərini özləri görə bilməsinin daha çox marağında olacaqlar. Həmçinin dövlətlər vətəndaşlarına daha çox nəzarət etmək üçün müxtəlif sistemlərdən istifadə edəcək. Hansı ki, vaxtilə bir çoxu buna qarşı idi. Nümunə olaraq koronavirus epidemiyasına qarşı mübarizə aparmaq üçün bir neçə hökumət yeni nəzarət vasitələrini tətbiq edib. Bunlar arasında ən diqqət çəkəni Çindir. İnsanların smartfonlarını yaxından izləyərək, yüz milyonlarla üz tanıyan kameralardan istifadə etməklə, insanların bədən istiliyini və tibbi vəziyyətini yoxlamaqla məcburi hesabata cəlb etdi. Çin hakimiyyəti şübhəli koronavirus daşıyıcılarını tez müəyyənləşdirməklə yanaşı, həm də insanların hərəkətlərini izləyə və əlaqə qurduqları şəxsləri müəyyənləşdirə bilər. Bir sıra mobil tətbiq etmələr, vətəndaşları xəstəliyə yoluxmuş insanlara olan məsafə yaxınlığı barədə xəbərdar edir. Əvvəllər hər hansı texnologiyanın tətbiqinə bir neçə illə vaxt sərf edilirdisə, artıq texnologiyalaşma sürətlə gedəcək. Analog şirkətlər böhrana düşərkən texnoloji şirkətlər güclənəcəkdir. İnsanların texnologiyadan asılılığı daha da artacaq. Təbii ki, bütün bunlar sadəcə gələcək haqqında olan düşüncələrdir. Lakin zaman nə göstərəcək, onu heç kim bilmir. Bəs sizin fikrinizsə, pandemiyadan sonraki həyat necə olacaq? Fikirlərinizi şərhlər bölməsində yaza bilərsiniz. Videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Zəhmət olmasa kanalımıza abunə olmağı unutmayın.